Axı mən bu müəllimə ilə danışmışdım. Başa düşmürəm. Müəllimə gətirməyibsə kimi gətirib evə bu? Baxın, demək ki, Musa sizinlə mərci uduzmamaq üçün sizə yalan deyib. Əslində belə hallar çox olur. Şagirdlərin öz müəllimlərinə vurulduğunu sanması normal bir hadisədir. Ancaq sizdəki həddə çatması Musanın gözdən qaçırdığınız problemləri olduğunu göstərir. O sizinlə bir yarışa girib. Ona xüsusilə bu dövrlərdə anlayışlı davranmaq lazımdır. Bu dövrlərdə deyəndə mart ayını nəzərdə tutursunuz? Yox, yanlış anladınız. Musanın keçdiyi yaş dövrünü nəzərdə tuturam. Onun bu dövrdə həssas olması, özünü sübut etmək üçün yalan belə danışması normaldır. Siz onu qıcıqlandırmadan, bunu anlayışla qarşılamalısınız. Yo, o barədə narahat olmayın müəllimə. Biz Musaya qarşı həmişə anlayışlı davranırıq. Sənə baxar Ağuz. Gül kimi qızdır, səndən nə iş var? Kişi yoxdur ona. Kimə gəlirsən sən? Ola bilsin bir daha pis davranmışam. Sənin başın üçündə öyle müəllimə tutma. Yaxşı, kifayətdir, qəbul edirəm. Mənim səhvimdir. Uşaqlarınızla aqressiv davranmayın. Təəssüf ki, ölkəmizdə hər 3 ailədən birində şiddət və aqressiya halları baş verir və bu aqressiyadan uşaqlar da təsirlənir. Buna görə də ailə içində şiddətə yox deyək. Zibilə qalsın, biz də sosial mesaj verməyə başladıq. Salam müəllim, dərs keçirsiniz? Aha. Keçin da. Hüseyin, tez ol bir şeylə Hüseyin. Uje bunlara dayanın deməyin vaxtı gəlib. Dayanın. Hə? Sevdiyim qız məni sevgilisi ilə tanış elədi, baba, başa düşürsən? Sevgilisi ilə. Mənsə bilirsən nə dedim? Allah mübarək eləsin. İsmail, canım tanış ol, sevgilimdir. Allah mübarək eləsin. Allah mübarək eləsin. Üzünü niyə görmürük bəs? Canım, bu seriya görünməyini istəmirlər. Baba, canım məni görmür. Biz çox ayrıyıq. Elə bil ki, mən dövlət məktəbi, o isə özəl liseydir. Elə bil ki, o Rafaellodur. Mən isə çayxana qəddanlarında qəndin arasında qalmış o bir dənə heç kəsin risk edib yeyə bilmədiyi ən ucuz konfetəm. İsmail, bu həyatda qazanmaq istəyirsənsə, gərək saf olmayasan. Biz olasan, jok olasan, qurd olasan, əclaf olasan, cındır olasan, it oğlu it olasan. Dayan baba, yaxşı bəsdir, kifayətdir. Nə çirkab adammışsan hə sən? İsmail, gərək sevdiyin üçün mübarizə aparasan. Gərək iradəli olasan. Bu yol çətin yoldur, amma mən bacarmışam. Sən mənim nəvəmsən, sən də bacararsan. Bir bilsən nənəni əldə eləmək üçün mən nələr eləmişəm, nələr. Zeynəb, bəlkə evlənək? Yaxşı. Hörmətli ailə üzvlərim, mən önəmli bir iş üçün Sibirə yola düşürəm. Yolum uzundur, 6 ay bir-birimizi görməyəcəyik. Hərənizin otağına bir hədiyyə qoymuşam. Hüseyin, Musanı niyə durğuzmamısan? O hələ balacadır. Musa ilə sağollaşmağa dayana bilməzdim, kövrələrdim. Onun da hədiyyəsini otağına qoymuşam. Demişdim axı sana müəlliməni ala bax tutarsan. Sibir, Sibmir. Sibir, Sibmir. Sibir, Sibmir. Sibir, Sibmir. Uranyum trayükləndi Hüseyin. Biraz dincəl, sonra yola düşə bilərsən. Dincəlməyinə. Amma iliyim dondu, bu nə soyuqdur ha? Bizdə belədir də Hüseyin. Bütün ili donub qırılırıq. Niyə donursuz? Donmayın. Kombi çəkdirin də. Vəssalam. 10 dəqiqəyə ot kimi olacaq buralar. Tormuz Hüseyin olaraq tanınan Azərbaycanlı bir tır şoförü Sibirin həm coğrafiyasını, həm də demək olar ki, tarixini dəyişdi. Orta temperaturu -40 dərəcə Selsiya olan Sibir bölgəsində artıq temperatur müsbət 20 dərəcə Selsiya qalxdı. Sibir xalqı bu haldan məmnundur. Sibir hələ tarixində görmədiyi müsbət temperatura çatdı.
Alimlər bunun böyük mənfi təsirlərinin ortaya çıxacağını deyirlər. Amerika ordusu demokratiyanı bərpa edib yerli xalqı təhlükələrdən xilas eləmək üçün Sibirə müdaxilə eləyəcəyini açıqlasa da, sonradan Sibir xalqının müsəlman olmadığını xatırladı. Son anda aldığımız məlumatlara görə Sabirabadda təzə doğulmuş quzu şırpakat açıb. Bu hadisə bütün dünyanı şokka salıb. Yəqin ki, uşaqlar indi mənim üçün darıxır. Ən çox da Musa. Bu kimdir ala? Bizdə niyə şəkli var? Bir suyu hardansa tanış gəlir. Hardan tanıyıram ola bunu? Atam gedəndən sonra məsuliyyətlərim daha da artmışdı. Atamın yoxluğunu hiss etdirməməliydim. Sənə çay süzüm İsmail. Süzana, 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 mən çay istəyirəm. Bəsdir, bu da ikinci Hüseyn çıxıb başımıza. Mama qazandan niyə elə səslər gəlir? Çünki popkorn partladıram Musa. Popcorn? Popcornlar necə partlayır mama? Baba sənə yeməyi çəkim. Yox, istəmirəm. O gün Hüseynə dediyinin hamısını eşitdim. Mən bir də sən bişirən yeməkdən yeməyəcəm. Yaxşı baba, yemə onu da. Nə oldu? Niyə yemirəm ki? Yenə babamın yaddaşı getdi. Özümə pizza sifariş vermişdim. Gəldi. Üzr istəyirəm, pulu vermək yadınızdan çıxdı deyəsən. Pul? Nə pul? Pizzanın pulu. Hansı pizza? Assalamu aleykum, Çeçenistana xoş gəlmisən. Əleyküm salam. Siz çeçensiz? Bəli. Mən elə bilirdim ki, Çeçenistanda hamı çeçenkadır. Məncə məntiqlidir. Vyetnamda Vyetnamkalar yaşayırsa, Çeçenistanda da çeçenkalar yaşayar da. Bəs əlinizdəki nədir elə? Qaloşdur. Bilirsən kim kəşf eləyib? Qaloşnikov. De görüm Çeçenistana niyə gəlmisən? Sibirdən yük daşıyıram, Azərbaycana gedirəm. Siz hər yoldan Çeçeni saxlayırsınız? Sibirdən sən Azərbaycana gəlirsən, yoxsa Azərbaycandansan Sibirə getmişdin? Çeçen Həsən, Həsən Çeçen, nə fərqi var ki? Atamın yerini doldura bilmədim. Zibilə qalsın, onsuz da mən heç vaxt insanların gözləntilərini qarşılayan biri olmadım. 23 yaşınız varsa, pulunuz yoxdursa və sevdiyiniz qız sizi sevmirsə, həyat çox bərbaddır. Ben de can alacağım adam aktardım. Sen laf köyden kim oldu ki İsmail? Öldürüb səni, sən də da. Gözünü yum, beyninin içine gireceğim. Sonra canını alacağım. Çox can alıcı sözlər deyirsən. Yum gözünü İsmail. Alo kaka, ben indi bir obyekteyim. Burada aparatın nasturokasının başka cür. Təzə modeldir, 94'ün bırakılışıdır, başım çıxmır. Qalmışam belə. Nətər alın bunun canı? Nətər? Yox, burada çoxlu knopkalar var. On-off? Yoxdur on-off düyməsi. Nəysə, sağ ol, görməsin baxaram. Əslində bu can almaqdan daha maraqlı görünür.
Hər insan ömrü boyunca ortalama 30.000 qarşı cinslə qarşılaşır və bunlardan yalnız birini sevir və sənin bədənin sənin üçün ən uğurlu, ən sağlam uşağı dünyaya gətirəcək bədəni seçir. Mənim 30.000-də birim Canandır. Əsas məsələ isə onun da 30.000-də biri mənəmmi? Bunun ehtimalı, yəni iki fərqli insanın bir-birinin 30.000-də biri olma ehtimalı 900 milyonda birdir və bu ehtimal gerçəkləşəcək. Mən bunu gerçəkləşdirəcəm. Xoşum gəldi. Sən adam eləyəcəm İsmail.